Heydər Əliyev Azərbaycanın görkəmli siyasi və dövlət xadimi, üçüncü prezidenti, Azərbaycan xalqının ümummilli lideridir. Müasir Azərbaycan dövlətçiliyi Heydər Əlirzaoğlunun adı ilə bağlıdır. Heydər Əliyev bugünkü Azərbaycan dövlətinin qurucusu olmaqla yanaşı, həm də haqlı olaraq müasir Azərbaycan parlamentinin banisi sayılır. Bu səbəbdən də millət vəkilləri ilə Heydər Əliyevi xatırladıq. Onların xatirələrini, düşüncələrini sizlərə təqdim edirik. Ol öndər Heydər Əliyev Azərbaycan xalqının keçmişdə, bugündə və gələcəkdə irəli getməsi üçün, Azərbaycan xalqının dünyada tanınması üçün, Azərbaycan dövlətinin müstəqilliyi üçün, Azərbaycanın gələcəkdə bütün dövlətlərlə bərabər hüquqa malik olması üçün çox böyük işlər görmüşdür. Dövlətimizin hüquqi dövlət olması üçün çox böyük dəyərli tövsiyələri və işləri olubdur. Bu öndərin gördüyü işləri heç vaxt unuda bilmərik bir millət olaraq, bir xalq olaraq. Çünki bizi vətəndaş müharibəsindən qurtardı. Azərbaycan dövlətini, müstəqil dövlətini elə möhkəm təməl üzərində qurubdur ki, mən başa düşürəm ki, mən bilirəm ki, bu dövlət əbədi yaşayacaqdır. Azərbaycanın bu qədər güclü olması, bu qədər qüdrətli olması, regionda lider olan bir dövlət, dünyada liderliyə can atan bir dövlət olması Ulu Öndər ideyalarına əsaslanan siyasətin davam etdirilməsidir. Və bugün də Ulu Öndər ideyaları davam edir və neçə ki, Ulu Öndər ideyaları yaşayacaq, Azərbaycan da dünyada daim var olacaqdır. Ulu Öndərin Azərbaycan dövlətinin rəhbərliyi dövründə yəqin ki, ən əsas məqamlar, ən əsas ideyalar ortaya qoyuldu. Ona görə ki, məhz Ulu Öndərin hakimiyyətə qayıdışı Azərbaycan xalqına Azərbaycançılıq ideologiyasına bəxş elədi. Azərbaycan xalqının öz milli mənsubiyyətinə hörmətlə yanaşmaq, onu ən əsas amil kimi qəbul etmək və milli maraqların qorunması dövlət siyasətin ən əsas və ən mühüm hissələrindən birinə çevrildi. Və bugün Azərbaycan, qüdrətlənən Azərbaycan, müstəqil Azərbaycanın dövlət siyasətin əsasını məhz o zaman Ulu Öndər Heydər Əliyev əsasını qoymuşdur.